Aydın Bey, Milli Şura Müsavat və Reala təkliflər göndərsə də, Real sonunda bu mitinglə bağlı təklifi qəbul etmədi və Müsavat da birgə AXSP mitinglərə getdi. Ümumiyyətlə, siz bu addımları necə dəyərləndirirsiniz? Bir intellektual olaraq əlbəttə ki, ölkədə baş verən bütün prosesləri biz diqqətlə izləyirik və lazım gələndə öz ictimai mövqeyimizi ortaya qoyuruq. O cümlədən də qarşıda gələn 11 aprel prezident seçkiləri ilə əlaqədar müxalifətin və iqtidarın keçirdiyi aksiyalar bizim üçün maraqlıdır. Ən azı ona görə ki, bilirsiniz ki, biz yaradıcı şəxsi, bununla bağlı isə sosial mediada isə alternativ klassik mediada və televiziyada tez-tez bunlarla əlaqədar fikirlərimizi bölüşürük və cəmiyyət üçün maraqlı ola biləcək problemlər ətrafında müzakirələri aparırıq və son mitinglə bağlı onu deyim ki, klassik, ənənəvi bizim sağ yönümlü partiyaların keçirdiyi o kiçik bir mitingi əlbəttə ki, biz ölkədə baş verən ictimai-siyasi hadisələrin böyük bir faktı kimi götürə bilməliyik. Çünki 1500 insan heç də Azərbaycan cəmiyyətinin böyük əksəriyyətini, 10 milyonlu Azərbaycan cəmiyyətinin böyük əksəriyyətinin bir hissəsi sayılmır. Və işte, 1500 insan yoxdur, yəqin bunu bilirsiniz. Bu, mən rəsmi hesabatlardan çıxış edib deyirəm. Eyni zamanda, yəni görüntülərdən də bu belə görsənir. Orada nəzərə ala ki, mitingdə iştirak edən insanların böyük bir hissəsi həm də sadəcə bir bekarçılıqdır, vaxt öldürmək üçün və nə isə müşahidə etmək üçün yəni ora gəlmiş insanlardır. Çünki bilirsiniz ki, inkişaf etmiş ölkələrdə futbol yarışmaları olur, stadionlara insanlar axışırlar, özlərinin içində olan o aktivliyi nümayiş etdirirlər. Amma bizim kimi ölkələrdə bəzən əhalinin böyük hissəsi işləsə də, kiçik bir hissəsi, işsiz hissəsi və belə mitinglər olan zaman, siyasi hadisələr baş verən zaman gedirlər müşahidəçi kimi orada baxırlar. Mən onu da qeyd edim ki, sizin qeyd etdiyiniz kimi ənənəvi partiyalar bilirsiniz ki, yeni yaranmış siyasi qüvvələri heç qəbul etmək istəmirlər. Onların içində Real hərəkatda var və digər yeni təşkilatlar da var. Onların bir nümayəndəsi Tural bəy bilirsiniz ki, həm də prezidentiyə namizədliyini verib, iddialı bir şəxs kimi. Ənənəvi müxalifət özünü yeni etmələr kimi aparır. Son 15 ildə biz ənənəvi müxalifətdən artıq yorulmuşuq. Seçkilər olur, referendum olur, bələdiyyə seçkiləri, Milli Məclis seçkiləri, prezident seçkiləri ənənəvi müxalifətin bir bəhanəsi var ki, qeyri-demokratikdir və çəkili qırağa oturur bir yerdə, ya aktiv, ya passiv öz etirazını bildirmək istəyir. Amma görürsünüz, passiv etirazını boykotla bildirdi, Azərbaycan cəmiyyəti onu dəstək eləmədi. Aktiv etirazını yenə də mitinglər şəklində və yaxud sosial şəbəkələrdə etiraz şəklində, aksiyalar şəklində bildirir. Yenə də Azərbaycan cəmiyyəti böyük bir hissəsi bunu qəbul etmir. Səbəb nədir? Bax, müxalifət bunun üstündə oturub durmalıdır və müzakirələr aparmalıdır öz aralarında. Mən nə üçün bunu deyirəm? Yəni Avropa ölkələrini, Şərqi Avropa, bizə oxşar Şərqi Avropa ölkələrini, hətta Afrika və Şərq ölkələrinə fikir verəndə bizim müxalifət çox həddindən artıq çox ölgün görsənir. Yəni müxalifət sanki ictimai siyasi hadisələrdə iştirak etmək istəmir. Bunlar yalnız hansısa bir grant almaq üçün, hansısa bir proseslərə nəsə öz səsini göstərmək üçün, özünü reklam eləmək üçün müəyyən bəyanatlar verməklə və yaxud boykot taktikasını seçməyi elan etməklə bu ictimai siyasi hadisələrdə özünün varlığını sübut etmək istəyir. Amma bu düzgün deyil və eyni zamanda bəsdirin, yəni klassik müxalifət nümayəndələri, onların bir çox liderləri bilir ki, həm də istefa veriblər, siyasi partiyanın lideri olsa da, amma partiya rəhbərliyinə istifa veriblər. Amma oradakı insanlar, xüsusən də artıq 20 ildən çoxdur ki, eyni insanlar siyasətdə var və bunlar uğur qazanmırlar, bunlar gənclərə də imkan vermirlər. Yeni nəsil gəlir, bu insanlara imkan vermək lazımdır. O gün mən Real hərəkatda müəyyən mənədə intellektualların toplaşdığı bir hərəkatdır və onlar mitingə getməməklə əslində klassik müxalifətə ölümcül bir zərbə vurmuş oldular və Azərbaycan cəmiyyəti bilir ki, 60%-dən çox gənclərdən ibarətdir, yeni nəsil nümayəndələrindən ibarətdir və bu yeni nəsil İstər ola bilər ki, onun bir hissəsi iqtidarda olan bir çox, deyək ki, öz yerində olmayan, vəzifəsində olmayan məmurlara qarşıdırlar və etirazlarını sosial şəbəkədə bildirirlər. Eyni zamanda həm də müxalifətə qarşı etirazlarını bildirirlər, mitingə qoşulmamaqla. Halbuki, yəni bilirsiniz ki, gənci həmişə miting həvəskarı olur, həmişə belə qızğın diskussiyaların həvəskarı olur. Amma görürsünüz ki, yəni mitingdə də biz çox az sayda yəni yeni nəsil nümayəndələrini gördük. Bizim cəmiyyətdə belə bir fikir formalaşıb ki, mitinglər, ümumiyyətlə aksiyalar icazəli olmalı deyil. Amma buna baxmaraq, gələcək Azərbaycan Partiyası Milli Şurada eyni gündə fəvvarələr meydanında aksiya təşkil etsə də, ətrafda olan insanlar heç də onlara qoşulmadı, təkcə partiyanın öz fəalları iştirak etdi və onların arasında həbs olunanlar da oldu. Sizcə, belə bir fikir olduğu halda niyə icazəli aksiyalara qoşulmurlar? Əslində, bu müxalifətin bizim beynimizə yer etdiyi bir trenddir ki, mütləq miting icazəsiz olmalıdır və yaxud hansısa bir
toplantı, hansısa bir yürüyüş. Azərbaycan demokratik bir ölkədir. Bilirsiniz ki, burada insan haqları, insan hüquqları qorunur və beynəlxalq konvensiyadan irəli gələn müddəalar mütləq gözlənilir və bu müddəalar insanların birgə toplaşma haqqını qəbul edir, azad fikir haqqını qəbul edir. İstər internetdə, istər real həyatda insanlarımız tez-tez toplaşıb müəyyən fikirlərini bildirə bilirlər. Hətta biz müxtəlif vaxtlarda prezident aparatının qarşısında tez-tez mitinglərin şahidi oluruq, toplantıların şahidi oluruq. Heç görmüsünüzmü onları tutsunlar, bassınlar və ya heç görmüsünüzmü ola getsinlər, icazə istəsinlər ki, biz mitingə. Çox az sayda insan olur ki, gedib əvvəlcədən istifadə edəcək. Və sizin qeyd etdiyiniz cavab, yəni Gələcək Azərbaycan partiyası, bunlar yeni nəsil nümayəndələrindən ibarət yeni partiyalardır və sözsüz ki, bu partiyalar çox gözəl bir taktika götürüblər. Seçki bilirsiniz ki, insanların, cəmiyyətin aktivləşdiyi bir hadisədir və bu prosesdə geri qalmamaq üçün onlar da özlərini göstərmək üçün belə fəvvarələr meydanında və şəhərin mərkəzində qeyri qanunu, yəni razılaşdırılmamış bir yürüyüş və yaxud miting eləmək istədilər və sözsüz ki, onlara da necə klassik ənənəvi partiyalara bizim cəmiyyətin böyük əksəriyyəti, böyük qrupları inanmır və qoşulmur. Onları da qoşulanların sayının az olması normal qəbul edilməlidir. Amma bunlar çox maraqlı bir taktika seçiblər. Əslində onlar qoşula bilərdilər, həmin mitingdə iştirak edə bilərdilər, amma ora qoşulmadılar. Tamam fərqli bir yerdə nə isə səs-küylü bir hadisə, yəni miting keçirmək istədilər. Və gördünüz, orada da heç kimi nə döydülər, nə söydülər. Xarici ölkələrdə qeyri-qanunlu belə toplantılar, mitinglər olan zaman o dəqiqə bilirsiniz ki, polis rezin güllələrindən tutmuş, gözyaşı çardıcı güllələrdən tutmuş və qazlardan tutmuş su şırnaqlarına qədər hər cürə qoruyucu vasitələrdən istifadə edir ki, mitingi dağıtsın. Bizdə əlbəttə ki, əgər aksiya razılaşdırılmayıbsa, bu hazır ki, qanunvericiliyə uyğun olaraq polis orqanlarının nümayəndələri məcburdurlar ki, həmin aksiyanı dağıtsınlar və yaxud onları təşkil edənləri polis bölməsinə aparıb, onlarla müəyyən işlər aparsınlar və bu normal qarşılanmalıdır.